Şeir qəzəl axırda eləyərik. Meydan biraz yatmasın da o axırda. Xiridarlar diyana yan yana lazımdı bize. Yaxşı parteşka verin meydana lazımdı bize. Dediler bıstırakot meyxana lazımdı bize. Dediler bıstırakot meyxana lazımdı bize. Diyesen cırmağa cırmaq demeyin vaxtı çatıb. Tələb eləyir bu yığıncaq demeyin vaxtı çatıb. Diyesen cırmağa cırmaq demeyin vaxtı çatıb. Tələb eləyir bu yığıncaq demeyin vaxtı çatıb. Tələb eləyir bu yığıncaq demeyin vaxtı çatıb. Diyesen cırmağa cırmaq demeyin vaxtı çatıb, deyəsən cırmağa cırmaq deməyin vaxtı çatıb. Tələb eləyir bu yığıncaq deməyin vaxtı çatıb. Çetin mərhələ hiss eyləyirəm. Sözünən söz deməyi məşğələ hiss eyləyirəm. Sözünən söz deməyi məşğələ hiss eyləyirəm. Qırdar tələb eləyir mən belə hiss eyləyirəm. Deyə bilmə sözdə ancaq deməyin vaxtı çatıb. Deyə bilmə sözdə ancaq deməyin vaxtı çatıb. Deyəsən cırmağa cırmaq deməyin vaxtı çatıb. Tələb eləyir bu yığıncaq deməyin vaxtı çatıb. Dediyim meyxanaya tən də varam meydanda. Ay Cahangeş qulaq as bən də varam meydanda. Çoxdur gənc meyxanası mən də varam meydanda. Etibar eyliyib ortaq deməyin vaxtı çatıb. Etibar eyliyib ortaq deməyin vaxtı çatıb. Deyəsən cırmağa cırmaq deməyin vaxtı çatıb. Deyəsən cırmağa cırmaq deməyin vaxtı çatıb. Sözdə arada yanlışım olmuyor mənim. Necə meyxana deyim, alqışım olmuyor mənim. Saxlayım kəlləm, ay Allah deməyin vaxtı çatıb. Saxlayım kəlləm, ay Allah deməyin vaxtı çatıb. Sözü biləndə çalış ləzzətini, dadını qoyun. Qaldırın dağ başına meyxana ustadını qoyun. Az durun puldan ötür saqqala şiradını qoyun. Axtıyın qorxağa qorxaq deməyin vaxtı çatıb. Axtıyın qorxağa qorxaq deməyin vaxtı çatıb. Ölüyəm cırmağa cırmaq deməyin vaxtı çatıb. Dərəni torpaq etib dağlıq edəndən sonra nəyə lazımdı üzür xalqlıq edəndən sonra sən Cahangeş dilə ortaqlıq edəndən sonra gələcək günlərə parlaq deməyin vaxtı çatıb. Gələcək günlərə parlaq deməyin vaxtı çatıb. Deyəsən cırmağa cırmaq deməyin vaxtı çatıb. Meydan eləmişsiniz, xiridarı bəlkə də sözü ilə heyran eləmişsiniz. O vaxtı mən yox idim, masallıda qan eləmişsiniz. Daha masallıda yumşaq deməyin vaxtı çatıb. Daha masallıda yumşaq deməyin vaxtı çatıb. Qız uşağı cırmağa cırmaq deməyin vaxtı çatıb. Qız uşağı cırmağa cırmaq deməyin vaxtı çatıb. Belə də bərbad olan yerləri avad olsun. Dua edirik ki, bu yaşad azad olsun. Azad olsun, yəni dustaq deməyin vaxtı çatıb. Azad olsun, daha dustaq deməyin vaxtı çatıb. Ey səylə cırmağa cırmaq deməyin vaxtı çatıb. Mənə meydanda bugün bağlı Cahangeş varsan. Ruslanın dərk edir ağlı Cahangeş varsan. Baxma ki, yoxdur Rəşad dağlı Cahangeş varsan. Mən varam, məndə du bayraq deməyin vaxtı çatıb. Mən varam, məndə du bayraq deməyin vaxtı çatıb. Deyirəm cırmağa cırmaq deməyin vaxtı çatıb. Deyək cırmağa cırmaq deməyin vaxtı çatıb. Gedirəm mən hansı bir izlə yadımdan çıxdı. Çək, sən təbaxil eyləyib gözlə yadımdan çıxdı. Bu qədər baş qarışıb sözlə yadımdan çıxdı. Xiridar göstərə barmaq deməyin yadımı çıxıb. Xiridar göstərə barmaq deməyin vaxtı çatıb. Təkcə mənəm bir canavar. Oxuduğum mahnıları dəstək olubdur xiridar. Yazdığım mahnıları
dəstək olubdur xiridar. Fərqi yoxdur kolatan, fərqi yoxdur Mahmud ava. Zato bizimdir bu torpaq deməyin vaxtı çatıb. Zato bizimdir bu torpaq deməyin vaxtı çatıb. Qız uşaq cırmağa cırmaq deməyin vaxtı çatıb. Ha, sən də yal deyilə sənətkarı təni ilə birləş. Mən ki birləşməmişəm burada səni ilə birləş. Fərqi yox bayrağı sən saxla məni ilə birləş. Kolatan üçün təbi qovraq deməyin vaxtı çatıb. Kolatan üçün təbi qovraq deməyin vaxtı çatıb. Ay yaxşı meyxal nə deyin gör nə qədər qoçaq baxır. Danışır ev yiyəsi heyrətinə qonaq baxır. YouTube-da meyxanaya qadın baxır, uşaq baxır. Saxlayıb ədəblə axlaq deməyin vaxtı çatıb. Saxlayıb ədəblə axlaq deməyin vaxtı çatıb. Ay baba ya almış elə fikri qərar olsun ona. Canavardır demək üçün canavar olsun ona. Kim bəyənmir bizi dostluğumuzu ar olsun ona. O şərəfsizlərə alçaq deməyin vaxtı çatıb. O şərəfsizlərə alçaq deməyin vaxtı çatıb. Qız uşaq cırmağa cırmaq deməyin vaxtı çatıb. Ey ləzzəti mən qururam, burada biz üçün fəryaddi. Kim bizə deyirsə, Rüfət o da imdaddi. Çoxdan demirdim, Rüfət mənə ustaddi. Demək istəmirdim, ancaq deməyin vaxtı. Demək istəmirdim, ancaq deməyin vaxtı çatıb. Demək istəmirdim, ancaq deməyin vaxtı çatıb. Az tutun bəhri 28-30 meyxana sat. Ölərəm mən demərəm amma ucuz meyxana sat. Daha dövran deyişib yoxdur əruz meyxana sat. İndi muzqarını da şıltaq deməyin vaxtı çatıb. İndi muzqarını da şıltaq deməyin vaxtı çatıb. Maraqlı kəlmə dedi, dediyinə diqqət eylədim. Mən də öz meyxanamla Ruslana ləzzət eylədim. Bayaqki təkbə təkdə biraz ona hörmət eylədim. Vurun bu cahan keçər dağ deməyin vaxtı çatıb. Vurun bu cahan keçər dağ deməyin vaxtı çatıb. Kətdəki qaldı yağış çətri özüm bağlayaram. Kətdəki qaldı yağış çətri özüm bağlayaram. Araba düzgüş edib çətri özüm bağlayaram. Dublətə quzguş edib çətri özüm bağlayaram. Çoxları and ikimdi başırı özüm bağlayaram. Nolar gürüldəmə yağ deməyin vaxtı çatıb. Nolar gürüldəmə yağ deməyin vaxtı çatıb. Bu gecə cırmağa cırmaq deməyin vaxtı çatıb. Bu gecə cırmağa cırmaq deməyin vaxtı çatıb. İşimi doğru başlayıb qutarmadım boynuva alıb. Mənə yalvarmadım, nəsə yaxarmadım boynuva alıb. Hörmət etmədim mənə, bacarmadım boynuva alıb. Sənə öz kəndi nedir lağ deməyin vaxtı çatıb. Sənə öz kəndi nedir lağ deməyin vaxtı çatıb. Bu gecə cırmağa cırmaq deməyin vaxtı çatıb. Günən layibin olsun dəyərə. Ola bilsin ki, bugün meyxana seçsin səhərə. Bir suyundan seçir əkrəm bizim erkən xəzərə. Deyəsən acı bağırsaq deməyin vaxtı çatıb. Deyəsən acı bağırsaq deməyin vaxtı çatıb. Dur deyək zırmağa zırmaq deməyin vaxtı çatıb. Özünü diye diye o təkrara bağlar eləyər. Belə də şəhidlərin haqqını inkar eləyər. Qoyasan sifət nə zonsa deməyin vaxtı çatıb. Qoyasan sifət nə zonsa deməyin vaxtı çatıb. Nə zaman meydan olub nalə fəryadım olmayıb. Nə badə fikirləşmə mənim icadım olmayıb. Sən Rəşad məktəbisən mənim ustadım olmayıb. Satı çıxmışam üzü ağ deməyin vaxtı çatıb. Satı çıxmışam üzü ağ deməyin vaxtı çatıb. Qız uşaq cırmağa cırmaq deməyin vaxtı çatıb. Qız uşaq cırmağa cırmaq deməyin vaxtı çatıb. Elə çəkdik biz adım məktəbi olduğuma görə. Məncə Əkrəm Rəşadın məktəbi olduğuna görə. Mənə məxsusdur gələn çağ deməyin vaxtı çatıb. Mənə məxsusdur gələn çağ deməyin vaxtı çatıb. Deyəsən cırmağa cırmaq deməyin vaxtı çatıb. Hər şeyi çərçivədə
salmışam öz imkanıma. Hər şeyi çərçivədə saxlamışam imkanıma. Heç zaman haram tikə aparmaram ünvanıma. Canım da qurban ola Həzrəti Zəhra xanıma. İsmətin rəmzidir yaşmaq deməyin vaxtı çatır. İsmətin rəmzidir yaşmaq deməyin vaxtı çatır. Bu gecə cırmağa cırmaq deməyin vaxtı çatır. Bülbülün əkrəm yeri abadlıqdır. Çolatan kəndinə əhsən nə gözəl şadlıqdır. Rəşadın tələbəsi olmaq özü ustadlıqdır. Haqqı gizlətməyə gün, haqq deməyin vaxtı çatır. Haqqı gizlətməyə gün, haqq deməyin vaxtı çatır. Sınaqda hövsələ deyirəm. Vururam rəqiblərə sözdən ötürü tala deyirəm. Yuqarı kim ki danır atfetini belə deyirəm. Başının atdığı dördaq deməyim vaxtı çatır. Başının atdığı dördaq deməyim vaxtı çatır. Solazay bağda asan nazlı gülüm bir vaxtı. Döyəcək qapımızı izzətlə ölüm bir vaxtı. Etdilər Həzrəti Zəhraya zülüm bir vaxtı. Bu həqiqətləri sılpaq deməyin vaxtı çatıb. Bu həqiqətləri sılpaq deməyin vaxtı çatıb. Dur deyək zırmağa zırmaq deməyin vaxtı çatıb. Həm sağını, həm solunu. Daha meyxanə ilə mən tuturam fırkolunu. Rəşadın başmağı ilə gedə bilmir o yolunu. Rəşadın başmağı ilə gedə bilmir o yolunu. Cırılıbdır daha başmaq deməyin vaxtı çatıb. Cırılıbdır daha başmaq deməyin vaxtı çatıb. Qız uşaq cırmağa cırmaq deməyin vaxtı çatıb. Qız uşaq cırmağa cırmaq deməyin vaxtı çatıb. Ustalara tən demişəm, yaxşı şairlərə ömrüm boyu əhsən demişəm. Bir dəfə atdığı dırnaq sözünü mən demişəm. Deyəsən hırla fırıldaq deməyin vaxtı çatıb. İşlədim hilə fırıldaq deməyin vaxtı çatıb. Dur deyək cırmağa cırmaq deməyin vaxtı çatıb. Sətə dəyməyəsin sözlü burda qəliz deyir. Adam da var dostunu saxlamayır əziz deyir. Biri də oynaq tutmur hamısı burda əruz deyir. Rayda var duraqda oynaq deməyin vaxtı çatıb. Duydu var demək üçün oynaq deməyin vaxtı çatıb. Ay cahan keş bilirəm vardı sənin istedadın. Sənə arzun budur ki qırılmasın qol qanadın. Səni hər kəs bəyənir tələbəsi sən sən Rəşadın. Dur ayağa biraz da qıvraq deməyin vaxtı çatıb. Dur ayağa biraz da qıvraq deməyin vaxtı çatıb. Bu gecə cırmağa cırmaq deməyin vaxtı çatıb. Bu sənət ortağı haqqında da söz tapdı dedi. Atdığı dırnağı haqqında da söz tapdı dedi. Rəşadın başmağı haqqında da söz tapdı dedi. Buna şair yox oyuncaq deməyin vaxtı çatıb. Buna şair yox oyuncaq deməyin vaxtı çatıb. Deyəsən meyxana qıvraq deməyin vaxtı çatıb. Gəlmişsən meyxanada hünərini göstərməlisən. Ay can keş Bəşirin beynini çöndərməlisən. Tutaq ki təkrar olub məni polisə verməlisən. Vur ki nənə əlimə də qolmaq. Bu da meynəndi yanıb yan yana söz sənətidir. Bizi gətirən bu gözəl meydana söz sənətidir. Özüvi cırmaqına meyxana söz sənətidir. Sözü eləyib sözə qaynaq deməyin vaxtı çatıb. Sözü eləyib sözə qaynaq deməyin vaxtı çatıb. Arada həm özüvə həm də durub sən mənə bax. Yanımda oturan bu düşmənə bax, düşmənə bax. Bəşirin bir sözünə alqışa bax, əhsənə bax. Daha əkrəmlə utancaq deməyin vaxtı çatıb. Daha əkrəmlə utancaq deməyin vaxtı çatıb. Elə bu flet qoşarım, satribə dəyməsin sənin. Yoxuş təkən
keş bilirəm meyxanaya aitsən. Özüvi bilməkinəsəm sənətdə vahidsən. Bəşiri polisə vermisən özündə şahidsən. Nə qədər gedir istintaq deməyin vaxtı çatır. Nə qədər gedir istintaq deməyin vaxtı. Xırdar dərdinə məlhəmlənə meyxanə deyim. Belə bu qüssə kədər qəmlənə meyxanə deyim. Gah Bəşir gah da ki Əkrəmlənə meyxanə deyim. O sınıqdır bu da salxaq deməyin vaxtı çatıb. O sınıqdır bu da salxaq deməyin vaxtı çatıb. Ruslan insan macınan burada boyun qart deyəcək. Ruslan insan macınan burada qoyun qart deyəcək. Ruslan insan macınan burada boyun qart deyəcək. Sən elə bilmə sənə sözlə paroq etsəm ürəyin zart deyəcək. Çox əsəbiləşmə Bəşir, venaların partlayacaq. İndi sərt sözləri yumşaq deməyin vaxtı çatıb. İndi sərt sözləri yumşaq deməyin vaxtı çatıb. Bəşirə diqqət edin hər üçünü məhv eləyir. Bəşirə diqqət edin hər üçünü məhv eləyir. 15 2-3 dəqiqə yuvarlaq deməyin vaxtı çatıb. 2-3 dəqiqə yuvarlaq deməyin vaxtı çatıb. Deyişin cırmağa cırmaq deməyin vaxtı çatıb. Baxıram mən yenə damlaq eləyirlər sözünə. Baxıram mən yenə damlaq eləyirlər sözünə. Amma alqışları xeylaq eləyirlər sözünə. Özü bilmirsə adam lağ eləyirlər sözünə. Ona əlbəttə ki sarsaq deməyin vaxtı çatıb. Ona əlbəttə ki sarsaq deməyin vaxtı çatıb. Mənə siz sual verin cavab məndə dərhaldır. Adamı qabağa verən hörmətdir, sambaldır. Bəşir elə qışqırır, elə bilirəm qartaldır. Bunlara qara qaşqaldaq deməyin vaxtı çatıb. Bunlara qara qaşqaldaq deməyin vaxtı çatıb. Qoşub sətri özün bağlayasan. Kətdə ki qaldı yağış çətri özün bağlayasan. Ay can keş gəldisən Bəşri özün bağlayasan. Bu bostan bu da ki həman bağ deməyin vaxtı çatıb. Bu bostan bu da həman ki bağ deməyin vaxtı çatıb. Yoxsa yox. Deyişib meyxana ilə halı düzgün demədün. Sözün gəlmədi düzgün dalı düzgün demədün. Sən də qaşqaldaq ilə qartalı düzgün demədün. Sənə dimdik buna caynaq deməyin vaxtı çatıb. Ona dimdik buna caynaq deməyin vaxtı çatıb. Ay yaxşı meyxana deyin, hörmət üçün, xətir üçün. Hamı da diqqət edir yaxşı olan fikir üçün. Hamı da hörmət edir yaxşı olan fikir üçün. Cahan keşi ilə baba uşaqdılar Bəşir üçün. Atır akulaya qırmaq deməyin vaxtı çatıb. Atır akulaya qırmaq deməyin vaxtı çatıb. Qızışıb qırmağa cırmaq deməyin vaxtı çatıb. Qızışıb cırmağa cırmaq deməyin vaxtı çatıb. Keçkinəm avquna indi soğdan ötürü gəlmişəm. Həyatda ağıllıyam sınaqdan ötürü gəlmişəm. Məni təbə edib doğmaq deməyim vaxtı çatıb. Məni təbə edib doğmaq deməyim vaxtı çatıb. Sağ ol başı. Sağ ol başı. Məni təbə edib doğmaq deməyim vaxtı çatıb. Bu gecə cırmağa cırmaq deməyim vaxtı çatıb. Fani həyat şairə niskil gətirib. Bəşirin təbini bu gün istirib, itil gətirib. Bu Bəşir meyxanıya qəttəzə istil gətirib. Sındırıb ölçünə axsaq deməyin vaxtı çatdı. Sağ ol kəbi. Deməyəydim onu ancaq deməyin vaxtı çatdı. Vaxtı çatdı, vaxtı çatdı. Vaxtı çatdı, vaxtı çatdı. Sağ olun kardeşler. Görürsünüz bu haberi şeyler. Kardeşler başını sizler. Sağ ol. Bəşir indi bu da təzə bir dənə səndə. Bu partladı. Baxdı, çatdı.
deyirsiniz ki deyə bilmir. Kim dedi durun desin də. Deyə alqış olsa deyərəm. Vallahi hamd olsun. Görürsən. Alqış olsa mən də deyərəm də.